Bu şəxslər bir dəfəlik 1600 manat alacaq. Hansı şəxslər? Ekranlara yaxın əyləşin gündəm xəbərinin efirində 18 may tarixli məlumatımız isə belədir. Belə ki, müəyyən müddətə və ya ömürlük azadlıqda məhrum etmə cəzasını çəkməkdən azad edilmiş tibbi və sosial yardıma ehtiyacı olan şəxslərə bir dəfəlik müavinət verilir və qeyd edək ki, müavinət cəza çəkmə müəssisəsi tərəfindən təqdim olunan arayış və ya şəxsin bəraət verici əsaslarla cinayət məsuliyyətindən yaxud da cəzanın qalan hissəsini çəkməkdən azad edilməsi barədə məhkəmə qərarı əsasında ödənilir və belə ki, bir dəfəlik müavinət minimum aylıq əmək haqqının 4 misli məbləğindədir. Yəni 2026-cı il üçün minimum aylıq əmək haqqı 400 manat müəyyən edildiyinə görə həmin şəxslərə ödənilən bir dəfəlik müavinətin məbləği isə 1600 manat təşkil edir deyə məlumatda bildirilib. Qeyd edək ki, Gündəm Xəbər bu məlumatı Müsavat.com-a istinadən diqqətinizə çatdırdı.